Azərbaycanın işğaldan azad edilmiş ərazilərində işləyən mütəxəssisə ilkin maddi-məişət şəraitinin dəstəklənməsi üçün birdəfəlik müavinətin təyin olunması şərtləri müəyyənləşir. Bakövsr reporta istinadən xəbər verir ki, bununla bağlı sosial müavinətlər haqqında qanunun 7-ci maddəsinə dəyişiklik təklif olunur. Dəyişikliklə Azərbaycan Respublikasının işğaldan azad edilmiş ərazilərində işləyən mütəxəssisə ilkin maddi-məişət şəraitinin dəstəklənməsi üçün müavinət Əmək Məcəlləsinin 21-ci maddəsi nəzərə alınmaqla İşğaldan azad edilmiş ərazilərdə işləmək üçün azı 1 il müddətinə bağlanılmış əmək müqaviləsi olduqda təyin olunacaq